Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırdır. Masazır qəsəbəsində prospekt yoldan ümumi 100 metr məsafədə belə bir gözəl həyət ev təqdim edəcəm sizlərə. Sənədlərimiz tam qaydasında, evin də torpağı da sənədi var. Daha alıb keçmək və qeydiyyata düşmək mümkündür. Şəxsi tikilidir, yerdən kürsüllü görünüşümüz yerizəmisi də var. Həyət dəki genişdir. Düz trasın prospektin qırağıdır. Masasının düz girişidir. Yeri çox gözəldir, super bir yerdə də yerləşir. Ən əsası odur, evdə çəkət tikilib və kupçalıdır. Evdə hal-hazırda yaşayış yoxdur. Bir evə baxmaq istəyən müştəriləri nəzərinə çatdıraq ki, ən azından yarım saat əvvəl xəbər versələr bu evi göstərmək mümkündür. Kombisi var. Qiymət videonun irəlilənən dəqiqələrində deyiləcək. Sonra izləməyi tövsiyə edərdim. Burada belə əl damışı bir yeri var, lazımsa əşyaları yığmaq üçün. Bir daha həyəti göstəriyim əkisib evin salonu şəraitini göstərəcəm. Evdə məylyan vaxtı ki yaşayış yoxdur. Yerdim, qəşəng lindürdü. Yerləşməsi də çox rahatdır. Evin dəhlizinə daxil olmuşdur içəri dəyik. Bizim bu hissədə mətbəxdir. Evdənin əşyalar görsə həmsə qalacaq. Bu həyət evi 4 otaqlı təklif olunur. Burada hamam otağı da. İde əşya iş olmadığına görə satılır buranı bir də sonra göstərəcəm. Aşağıda bir dənə belə bir otaq var. Lazım olsa alıcı istəyənə görə gələcəkdə buranın yataq otağı kimi də istifadə edə bilər. Çünki pəncərəsi var, radiator var, qonun otaqdır. Bu belə bir otaqdır. 4 otaqlı həyət evidir. Qubçalıdır. Burada qonaq otağına giriş hissəsidir. Qonaq otağında gördüyünüz əşyalar hamısı qalacaq. Tam şəkildə qalacaq. TV standı, kombisi, hamısı var. Qonbe tam işləkdir. Qonbe tam. Və belə ümumi görünüşdür qonaq otağı. Bir gördüyünüzdək hamsa qalacaq. Pratsyənə qalxıb yuxarı mərtəbəyə, yuxarı mərtəbədə olan yataq otağındakı istərə göstərəm. Yerləşməsi haqqında bir dəfə məlumat verim ki, Masazır qəsəbəsində düz girişindədir. Prospekt yolunun arası 100 metrədir. Kubçalıdır. Şəxsi tikli evdir. Yuxarı mərtəbədə qonbe başa işləkdir. Burdan belə bir pəncərəsi var. Ümumi görünüşünü göstərib. Qiymət video görüntülü məlumat yerində var. Nəzər salıb baxa bilərsiniz. Burda belə bir otaq yataq otağıdır. Burda belə bir hamam otağı var. 2-ci mərtəbəyə aid olan. Və bizim bu hissədə də sonuncu yataq otağıdır. Son izlədiyinizə təşəkkür edirəm. Instagram və YouTube kanalımıza abunə olmağı unutmayın.